Salam dostlar, bir neçə saatdir ki artıq Green Card nəticələri açıqlandı. Qalib olanlar çoxdur. Mənim Green Card'dan qeydiyyatdan keçənlərdən 3 nəfər, belə də 30 neçə nəfərə yaxın adam mənə yazıb, təxminən deyirəm, yazıb ki Green Card qalibiyəm. Green Card qalibi olan hər kəsi təbrik edirəm və qalib olanlara bir neçə məsləhət görmək istəyirəm. İlk öncə deyim, çoxlu sayda təşəkkür mesajı alıram. Keçən ildə, ondan əvvəlki illərdə də bu barədə mənə təşəkkür mesajları gəlirdi. Çünki heç bir Green Card'dan məlumatı olmayan insanlar videolarımdan, yəni paylaşdığım postlardan görüb Green Card haqqında maraqlanıblar və Green Card'dan qeydiyyatdan keçib qalib olublar. Və hətta burada Los Angeles'ın özündə 2 nəfər var ki, mənim videomda Green Card haqqında məlumat alıb, Green Card'dan qeydiyyatdan keçib və artıq köçüb buraya yaşayır. Hansı birinci videomu. Amma yenə də təşəkkür mesajları hələ də alıram. Sağ olsunlar onlar da. Bir bazı məlumat vermək istəyirəm. İlk öncə qaliblərə deyim ki, mart ayından bəri Green Card vizaları verilmir. Martın ortalarından bəri Green Card vizaları verilmir. Yəni, o siz tam super sevinməklə sevinməmək arasındakı incə sizgidəsiz hal-hazırda. Yəni, tam bilinmir. Amma yenə də ki, yəni, təbii ki, aşağı keyslərə viza veriləcək. Amma növbəti, yəni bu il həmin o viza verilməyən, hansı ki vaxtı çatıb viza verilməyən insanlara nə olacaq, o barədə tam məlumatım yoxdur. Məlumatım olduqca sizə paylaşacağım bu barədə, Instagramda ya da ki Facebookda. Və məsləhət görmək istədiyim əsas şeylərdən biri ingilis dilini öyrənməkdir. Ümumiyyətlə, ən əsası ingilis dilini öyrənməkdir. Çünki ingilis dilini bilməyib burada işləməyiniz, burada özünüzə həyat qurmağınız çox çətin olar. Yəni, olmaz demirəm, amma çox çətin olacaq, olduqca çətin olar. Ona görə çalışın, ingilis dilini indidən oturun, öyrənin. Yəni, hələ təsəvvür edin, has been selected sözünün mənasını bilməyən insanlar var ki, Green Card qalibi olub. Yəni, bunu... Yəni, bu, bura gələndə çox acınacaqlı bir vəziyyət düşə bilər. Ona görə də ingilis dilini öyrənmək mütləqdir. İkincisi, çalışın, pulunuzu save eləyin. Yəni, bura gələndə bir müddət iş tapana kimi əlinizdə pulunuz olsun. Yəni, təbii ki, pulu olana aiddir, pulu olmayanlara aiddir, az gəlirlilərə aiddir. Çalışın, save eləyin. Yəni, və sənədlərinizi düzgün qaydasına salın, tərcümə eləyənəcək sənədləri tərcümə eləyin, digər yəni vaxtı bitən sənədlərin vaxtını uzadın, atestat almayanlara məsləhət görürəm ki, atestatınızı universitetlərdən götürün və digər sənədlər hər birisini qaydaya salın. Diplomunuzu tərcümə eləmək istəsəz, tərcümə eləyə bilərsiniz. Bu barədə yəni, növbəti videolar çəkəcəm, çünki hal-hazırda bildiyimiz kimi Green Card qaydaları hər il dəyişir, yəni Trump gələndən sonra dəyişir. Keçən il ümumiyyətlə yeni qaydalar olmuşdu. Bu ildə pasportu falan əlavə ediblər. Bu barədə sizə yenilənmiş video çəkəcəm. Çünki keçən iki videolar artıq o qədər də uyğun olmaya bilər bu sistemə. Yeni videolar çəkəcəm. Yəni, öyrənim update olunmuş, hansı ki yenilənmiş prosesi öyrənim tam olaraq. Sizə yeni videolardan çəkib ardalda hansı prosedurlardan keçməlisiniz, hara nə qədər ödəniş eləməlisiniz. Bu barədə sizə tamamilə yepyeni video çəkəcəm. Hal-hazırda öyrənirəm, yəni mən də məlumat alıram. Çünki bu ilki qaliblər hələ ki sentyabrdan başlayıb viza verilməli idi. Çox güman ki, oktyabra uzadıblar, orada yazıblar saytda. Oktyabrdan başlayıb verəcək. Yəni, yenilənmiş bir şey olsa, yəni nə yenilik olsa sizə bu barədə ardıcılı videolar çəkəcəm. O videolardan öyrənə bilərsiniz. Bu qədər. Dediyim kimi, çalışın ingilis dilini mütləq şəkildə öyrənin, vaxtınızı ingilis dilinə çox ayırın və digər işlərdə, yəni digər məsləhətlərimdə hələ ki görün, ardıcılığı sizə bir video çəkəcəm. Çox sağ olun videonu izlədiyiniz üçün. Qalib olanlar bir daha təşəkkür edirəm, olmayanlara da səbir diləyirəm və növbəti illərdə qalib olması diləyi ilə sağlıqla qalın. Çox sağ olun.